aile görsənmiyorum. Cavid 31 yaş. Bu il evlilik və məni nələr gözləyir? Evlilik gözləyirmi? Cavid 31 yaş. Samir 23, Fatima 23 dedi. Ne olur, ne olur, kimi sevir? Biz nahat gördüm. Aha, keçirik növbəti suala. Xalik 27, Vüsalə 19, elçilik düşürmü? Düşəcək. Aha, Rəşad... Başqa da istəyirəm onu, kızı başqa da istəyirəm, qoxundan istəyəm daha olsun. Mahruh 34 yaş, bu il uşaq görünür mü? Allah qoysa, Allah versin evladı, Allah verir. Ləman 31 yaş, ev işimiz var, alınacaq mı? Alınacaq. Ama biraz tez üçün üstündür ki, tez alınsın. Rəyana 40 yaş, iş həyatı necə görünür? Yəni şəxsi biznes. Yeri dəyişmək istəyirsən, bilməm iş yerinə, harisə getmək istəyirsən, əla gəlir maşallah. Yaxşı gəl, cadun, yol bağlığın yoxdur qıqanım. Amil 21, Aytaç 23, nişanlı olub ayrılmışıq, barışıq var mı? Yox, yox. Kamali 44 yaş, cadu var mı? Yaz var. Yusuf 40 yaş, cadu var mı? Yox. Cəmilə 38 yaş, cadu var mı? Yox. Elnur 35 yaş, məni nə gözləyir? Xəbər gözləyirsən, işlə bağlı xəbər gözləyirsən. Sənəm 35 yaş, əməl var mı? Sevgim, çox sağ olun, minnətdarıq sizə. Əməlin yoxdur, azı gözü nəfsə tez girsən, qəşən xanımsa, gözlərin qumcu gözdür. Flora 35 yaş, uşaq görünür mü? Görsənir, balamsa, görsənir. Samirə 35 yaş, evim satılmır, nədən? Bağlıq var. Nərman 50 yaş, maddiyyat düzələcək mi? Maddiyyatın yaxşı olur be qardaşı. İndi 2 ildir sən çökmüsən. Siz çökmüsünüz, bağışlayın. Mehmet 37, Tünzalə 34, evlilik düşürmü? Düşəcək. Kəmalə 38 yaş, cadı var mı? Jasmin xanım, çox sağ olun. Günlər 31 yaş, sıxıntılar bitəcək mi? 33 yaşına kimi bitəcək. Kamran 31 yaş, cadı var mı? Evin içində gezə bilmirsən, ev içində danışmaq istəmirsən, biz işinə bağlı, maliyyətin yoxdur. Tamila xanımın əlaqə nömrəsini xatırladıram sizə. 055-420-11-18 Instagram səhifəmiz salamova77-88 Qəbulla bağlı Instagram səhifəmizin direktinə yaza bilərsiniz. Həmçin TikTok səhifəmizin direktinə də yaza bilərsiniz. Amma ən əsas Instagramda cavablandırılır. TikTok səhifəmizə də abunə olun ki, canlıları tez-tez asırıq, xəbərdar ola biləsiniz. Nara 77-79 sualınızı yazın. Sizdən heç nə gəlmir. Emil Xəyalə 39 Rauf Xəyalə 39 yaşı Rauf zəng edəcək təzliklə. Aha, Zakir 34 yaş, evlilik nə vaxta görünür? 35 yaşına kimi. İnşallah. Evləndiyimiz uşaq arzudur ki, evləndiyimiz. Kimi rəhmətə gedib, uşağımız. Samir 23 yaş, işində nələr görünür? İşində problemlərim var, belə qısa Samir. Nərmin 23, Anar 32, bizə evlilik görünür mü? Siz söhbət içindəsən, qızım, dəyin mirasın mənə. Samir 27 yaş, əməl var mı? Qarşılığı var, işində qarşılığı var. Hüseyin 28, Gülnarə 32, barışacaqlar mı? Başlığa gən tezən küsəcəklə. Nərmin onu dedim. Nəzakət 28 yaş, uşaq görünür mü? Malcı olmalıdır. Ruqiyə 25 yaş, bu il evlənəcək mi? Moyni Vakka, minnətdarıq, təşəkkür edirik sizə. Şəhanə 31, gözlədiyim iş düzələcək mi? Allah qudur, düzələcək. Xəbər gözləyəm. Tamara 24, Teymur 31 yaş. Qismətləri birdi mi? Bəyim 38, Talih 41. Boşanmışıq, barışıq var mı? Yox. Xəsay 48, Səidə 43. Barışıq var mı? Yox.
Maşı var ya, bir yola getmirlər bir-birlərinə, söz-söhbət salırlar. Biraz danışan ki, yine ailem karşı bir-birinə. Emil 36 yaş, Emil'de cadı var mı? Emil'de biraz cadı var, bəli. Xəyala 33 yaş, cadı var mı? Yox. Ramil 45 yaş, əməl var mı? Teşekkür ederim. Minnettarı hediye gönderenlere. Adları tez okuya bilmirəm. Üzürü hesab edin. Ama her birinizə ayrı ayrılıqda teşekkür ederim. Pervin 35, Xəyal 39. Ailə quracaqlar mı? Canlımızı beğenin. Aziz izleyiciler, canlımızı beğenin. Beğenenlere de teşekkür ederim. Hediye gönderenlere de teşekkür ederim. Yazanlara da teşekkür ederim. Beğenmeyenlere de teşekkür ederim. Turane 38 yaş, cadı əməl var mı? Var kızım, var Turane xanım. Göz var. Samir 26 yaş, evlilik görünür mü? Görsənir. İnşallah. Öz tez görsənir.